Ermənistan silahlı qüvvələrinin bölmələri cəbhənin müxtəlif istiqamətlərində iri çaplı pulemyotlardan və snayper tüfənglərindən də istifadə etməklə sutka ərzində atəşkəs rejimini 44 dəfə pozub. Bu barədə Big Aza Müdafiə Nazirliyindən məlumat verilib. Ermənistan Respublikası Berd rayonunun Musapex sınarı kəndlərində və adsız yüksəkliklərdə yerləşən mövqeylərdən Tovuz rayonunun Ağdam, Köxanəbəyli və Əsrik Cırdaxan kəndlərində Çəmbərək rayonu ərazisindəki adsız yüksəkliklərdə yerləşən mövqeylərdən Gədəbək rayonunun Qaravəlilər kəndində yerləşən mövqeylərimizi atəşə tutublar. Tərtər rayonunun işğal altında olan Siləbürt, Ağdam rayonunun Yusif Canlı, Füzuli rayonunun Qaraxanbəyli, Aşağı Seyid Əhməlli, Borqan, Kürdlər, Horadiz kəndləri yaxınlığında həmçinin Tərtər və Ağdam rayonları ərazisindəki atsız yüksəkliklərdə yerləşən mövqeylərdən də ordumuzun mövqeyləri atəşə tutulub.